Qarabağ və Şərqi Zəngəzurda yol infrastrukturunun yenidən qurulması ilə bağlı çoxsaylı layihələrin icrası ilə paralel məskunlaşdırma prosesi də davam edir. Yaxın 2 ay ərzində Füzuli şəhərinə köçən ailələrin sayının 846-ya çatması da planlaşdırılır. Bundan əlavə gələn ay Ağdam şəhərində daha bir yaşayış məhəlləsinin inşasına başlanılması nəzərdə tutulur. 2026-cı ilə qədər Qarabağ İqtisadi rayonu üzrə Ağdam rayonunda bir şəhər 12 kənd, Füzuli rayonunda bir şəhər 10 kənd, Xocavənd rayonunun Hadrut qəsəbəsi və Tux kəndi üzrə tikinti işləri davam etdiriləcək. Digər hissələrdə isə layihə işləri tamamlanacaq. Ehtimal edilən plana əsasən 2024-cü ildə Şuşa, Xocalı, Laçın, Kəlbəcər, Cəbrayıl şəhərində köç nəzərdə tutulub və elə müzakirə mövzumuz da budur. Studiyamızın qonağı qaçqın və məcburi köçkünlərin iş üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynovdur. Fuad müəllim, salam, xoş gəlmisiniz. Xeyir olsun, çox sağ olun, mühtərəm. Və biz hər zaman sizinlə studiyamızda həm söhbət olan zaman çox, belə deyək, bizim üçün həssas bir mövzulara toxunuruq. Ələxsus, mütəmadi həmvətənlərimizin 30 illik işğaldan sonra öz doğma el-obalarına qayıtması xəbərlərini efir vasitəsilə elə çatdırmaq həqiqətən də fəxirdir, qürurdur. İstərdim ki, o diqqəti efirdə olanlara bir növ açıqlamalı, belə deyək, şərhlər verəsiniz və bu ilin bu il çərçivəsində Laçının Sus, Şuşanın Malıbəyli kəndlərinə, Xankəndinin Kərkicahan qəsəbəsinə köç planlaşdırılır. Ümumiyyətlə, bax, bu proses nə vaxt başlayacaq, siyahıya alma artıq gedibmi və nə vaxt artıq o ərazilərə köçün həyata keçirilməsi üzrə işlər başlanılacaq? İlk öncə təşəkkür edirəm studiyanızı dəvət etdiyiniz üçün. Səhər agentinin yenidən qonağı olmaq böyük məmnunluq duyuram və simanızda geniş tamaşaçı auditoriyasını salamlayıram. Siz çox gözəl qeyd etdiniz. Bugün biz hamılıqla tarixi zəfərimizin məntiqi və nəticəsi olan böyük qayıdışın canlı şahidləriyik və Müzəffər Ali Başkomandamızın rəhbərliyi ilə Rəşad Ədli ordumuz tərəfindən 44 günlük vətən müharibəsində erməni faşizmi üzərində qazanılan tarixli zəfərdən sonra Azərbaycan öz tarixi inkişafının yeni, geniş, iri miqyaslı bərpa quruculuq layihələri ilə səciyyələnən, dayanıqlı sülhə və tərəqqiyə əsaslanan və bir çox ölkə üçün nümunə ola biləcək yeni post-münaqişə mərhələsinə qədəm qoymuşdur və istər öz miqyasına, istərsə də əvvəllər işğal altında olan ərazilərimizin məruz qaldıqları dağıntıların həcminə görə böyük qayıdış prosesi, yəni dünya səviyyəsində öz unikallığı ilə səciyyələnən böyük qayıdış prosesi, bildiyiniz kimi, işğaldan azad edilmiş ərazilərimizin ümummilli iqtisadiyyata inteqrasiyası ilə yanaşı, ölkəmiz qarşısında 2030-cu ilədək 5 sosial-iqtisadi prioritetlərdən biri kimi müəyyənləşdirilmişdir. Və məhz bu milli prioritetin təmin olunması məqsədilə və Azərbaycan Respublikasının sosial-iqtisadi inkişaf strategiyasını 2022-26-cı illəri əhatə edəcək strategiyanın davamı olaraq möhtərəm cənab prezidentimiz tərəfindən 16 noyabr 2022-ci il tarixli Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinin böyük qayıdışı da birinci dövlət proqramı təsdiqlənmişdir. Və bugünə dək həmin dövlət proqramı çərçivəsində artıq 5 yaşayış məntəqəsinə, o cümlədən 2 şəhər Laçın və Füzuli şəhərlərinə və 3 kənd Laçın rayonunun Zabux kəndinə, Tərtər rayonunun Talış kəndinə və Zəngilan rayonunun Ağalı kəndinə 5400 nəfər keçmiş məcburi köçkün soydaşlarımızın qayıdışı və məskunlaşması təmin edilmişdir. Bu ilə gəldikdə isə mühtərəm cənab prezidentimiz bu yaxınlarda 14 fevral tarixli and içmə mərasimində konseptual proqram xarakterli nitqlə çıxışında qeyd etmişdik ki, bu il 20 yaşayış məntəqəsinə bizim keçmiş məcburi köçkün soydaşlarımızın qayıdışı və daimi məskunlaşdırılması davam etdiriləcək və ilin sonuna dək Şərqi Zəngəzur və Qarabağ İqtisadi rayonunda ümumilikdə 20 min keçmiş məcburi köçkün soydaşlarımızın daimi məskunlaşdırılması planlaşdırılır. O cümlədən siz çox gözəl qeyd etdiniz kimi, ötən il Müzəffər Ali Başkomandamızın rəhbərliyi
rəhbərliyi rəşadətli ordumuz tərəfindən yenidən yüksək peşəkarlıq və sücayət nümayiş etdirilərək ölkəmizin hər bir güşəsində dövlət suverenliyi bərqərar olunmuşdu, erməni separatistliyin kökü kəsilmişdi və həmin antiterror əməliyyatı nəticəsində də artıq suverenliyimiz bərqərar olunmuş Xankəndi, Xankəndinin Kərgicahan qəsəbəsinə, Xocalı, Xocalı rayonu Malıbəyli kəndlərinə bu il qayıdış təmin olunacaq. Artıq bu yaxınlarda ilkin mərhələdə Xocalıya 50 ailənin köçürülməsi planlaşdırılır və hal-hazırda qaçqınların və məcburi köçkülən işlər üzrə Dövlət Komitəsi bu sahədə zaruri işlər aparır. Bildiyiniz kimi dövlət proqramında qaçqınların və məcburi köçkülən işlər üzrə Dövlət Komitəsi tədbirlər planında 5 bənd üzrə əsas icraçı qurum, 12 bənd üzrə isə əlavə icraçı qurum kimi müəyyənləşdirilmişdir və əsas prioritet məsələlərdən biri təbii ki, keçmiş məcburi köçkünlər arasında sorğuların keçirilməsi, onların qayıdışı ilə bağlı ilkin proqnozların hazırlanması, qayıdışın texniki təşkilati məsələlərin həll olunması, ümumiyyətlə qayıdışla bağlı keçmiş məcburi köçkünlər arasında təbliğat, təşviqat, marifləndirilmə işlərinin aparılması, bu proseslərin istər yerli, istər xarici kütləvi informasiya vasitələrində işıqlandırılması, böyük qayıdışla bağlı qaynar xəttin yaradılması və nəhayət reinteqrasiya tədbirlərinin və dayanıqlı icmaların yaradılmasıdır. Və biz bir daha deyirəm ki, hamılıqla bu tarixi dövrdə yaşamamızdan əlbəttə ki, böyük bir fəxr duyuruq. Siz qeyd etdiniz, suallarım olacaq, amma ondan əvvəl bir ki, elə özüm üçün də maraqlı olan, düşünürəm ki, izləyicilərimiz üçün də maraqlı olar bu məqamlar. Qaynar xətt yaradılıb və həmin qaynar xəttdə hansı sualları, yəni onları narahat edən sualları ünvanlasınlar bizim məcburi köçkünlərimiz və eyni zamanda marifləndirmə prosesindən danışdınız. O marifləndirmə prosesi hansı istiqamətdə gedir? Hansı məlumatlar ötürülür həm məcburi köçkünlərimizə? Eyni zamanda beynəlxalq mediyada işıqlandırmaya da toxundunuz. Hansı məlumatlar, hansı ölkələrin kütləvi informasiya vasitələrində dərc olunur? Təşəkkür edirəm sualınıza görə. Qaynar xəttlə bağlı, yəni böyük qayıdışla bağlı hər bir sual keçmiş məcburi köçkünlər tərəfindən qaynar xəttə ünvanlana bilər və aidəti qurumlar, şöbələr, departamentlər onu qısa bir zamanda cavablandırır. O ki, qaldı təbliğat, təşviqat, marifləndirilmə işlərinə bu sahədə Dövlət Komitəsi, hətta dövlət proqramı hazırladıqdan öncə, yəni Vətən müharibəsindən dərhal sonra hazırlıq işlərinə başlanmış. Əlbəttə ki, ilk öncə bu keçmiş məcburi köçkün soydaşlarımız arasında çox böyük sayda olan görüşlərin keçirilməsini ehtifa edir, fikir müharibəsinin aparılması, yəni onların qayıdışı necə gördüklərini, onların istəkləri, amalları, düşüncələri əlbəttə ki, öyrənilir. Dövlət Komitəsi tərəfindən bu sahədə iki layihə icra olunur. Biz evimizə qayıdırıq və daha gözəl gələcəyə doğru və bu video layihələr çərçivəsində keçmiş məcburi köçkün soydaşlarımız haqqında video çarxlar hazırlanır. Onların həyat, ingilisdədir, human stories, həyat əhvalatları əks olunur. Artıq öz doğma torpaqlarına qayıdan əhali arasında da bax, belə bir məlumatlandırma video çarxları, video rolikler hazırlanır. Ümumiyyətlə, qayıdışla bağlı informasiya broşurları, bülütinləri hazırlanır. Onların qayıdışla bağlı və yaxud ümumiyyətlə məcburi köçkünlərə aid müavinətlərlə, statusla bağlı bütün məsələlər, bütün suallar həmin bülütinlərdə öz əksini tapır. O ki, qaldı yerli və xarici kütləvi informasiya vasitələrində işıqlandırılmasına təbii ki, biz bütün kivlərə bu sayədə fəaliyyət göstərən və böyük qayıdış prosesinə töhfə verən bütün kütləvi informasiya vasitələrində
yani o cümleden Real televizyasına, yani bu tarihi protestleri Real online formatta ışıklandığına göre teşekkürümüzü bildirik ve imkan dahilinde bütün bu protestleri aynı zamanda harici kütlevi informasyon vasitelerinde hem televizyalarında hem müxtəlif elektron nəşrlərinde ışıklandırılmasına çalışırıq. Yani bu sayede işlerim. Harici kütlevi informasyon vasiteleri üzerinde dayanmak istedim. Niye? Çünkü biz 44 günlük vətən müharibəmizdir. Daha sonra isə Azərbaycan ordusunun həyata keçirdiyi antiterror tədbirləri nəticəsində ki, bizim ərazi bütünlüyümüz təmin olundu, suverenliyimiz təmin olundu. Bizə qarşı qərəzli çıxış edən xarici kütləvi informasiya vasitələri var idi. Hazırda sizin quruma o, daha doğrusu hansı xarici kütləvi informasiya vasitələrində müraciətlər var ki, o qeyd etdiyiniz o human story-si Azərbaycanlıların, bizim ən vətənlərimizin o həyat hikayəsini dinləmək istəyir, işıqlandırmaq istəyir. Hansı ölkələr burada rol alır və yaxud da hansı beynəlxalq kimlərin məlumatlar dərc olunur orada? Dövlət Komitəsi rəhbərliyi müntəzəm olaraq ölkəmizdə səfərdə olan müxtəlif ölkələrdən, həm qərb ölkələri, həm müsəlman ölkələri, ərəb ölkələri özündə ehtiva edir. Jurnalistlərlə, kütləvi informasiya vasitələrinin nümayəndələri ilə, rəhbərləri ilə müntəzəm olaraq görüşlər keçir. Məsələn, bu yaxınlarda Mərakeşdən böyük bir qrup jurnalistlər Azərbaycandaydı, həm Xarici İşlər Nazirliyi, həm Azərbaycan Respublikasının Diaspora Komitəsinin təşkilatçılığı ilə bu səfər ərsiyə gəlmişdi və hardasa 2 saatdan çox keçən görüşdə jurnalistlərin bütün sualları, yəni vətən müharibəsindən başlanan artıq böyük qayıdış, hər bir köçkünün öz doğma torpaqlarına qayıdana dək bütün mərhələləri belə deyək, əhatə edən suallar ətrafında geniş fikir müharibəsi aparılmışdı, onları maraqlandıran suallar cavablandırılmışdı. Eyni zamanda, yəni bu sayda həm kütləvi informasiya vasitələri ilə, həmçinin, məsəl üçün, biz ADA Universiteti ilə, ölkəmizin aparıcı təhsil müəssisələrindən biri olan ADA Universiteti ilə sıx əməkdaşlıq şəraitində fəaliyyət göstəririk. ADA Universitetinin müxtəlif layihələri, o cümlədən Advanced Foreign Service Program, qabaqçıl xarici xidmət və Xəzər deməli proqramı, Caspian Basis Studies Program, Xəzər tədqiqatları proqramı çərçivəsində həm xarici diplomatlar, xarici beyin müəssisələrinin, mərkəzlərinin deməli, elmi işçilərinə, həmçinin diplomatlara, yerli diplomatlara ümumiyyətlə Azərbaycanda yaşanan köçkünlük və qaçqınlıq problemləri ilə bağlı vətən müharibəsi ilə və böyük qayıdışla, yəni böyük həsrətlə gözlənilən böyük qayıdışla bağlı silsilə mühazirələr oxunur və bir daha deyirəm ki, onların maraqlandırılığı suallar cavablandırılır. Yəni bu sayədə müntəzəm olaraq Dövlət Komitəsi öz fəaliyyətini qurur. Fuad müəllim, hazırda Qarabağda nə qədər əhali yaşayır? Ümumilikdə neçə ailə köçürülüb və ən çox məskunlaşma hansı rayondadır? Qeyd etdiyim kimi, bugünə dək 5400 nəfər keçmiş məcburi köçkün soydaşımız Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarında məskunlaşıb və təbii ki, bu proses növbəti illərdə daha geniş vüsət alacaq. Təbii ki, köçün, qayıdışın daha əngəlləyən əsas amillərdən biri torpaqlarımızın bildiyiniz kimi minalarla və digər partlamamış hərbi sursatlarla çirklənməsidir və bugün beynəlxalq ekspertlərin rəyinə görə keçmiş təmas xəttində olan və işğal altında olan, o zamanlar işğal altında olan ərazilərimiz dünya miqyasında minalarla və digər hərbi sursatlarla ən çirklənmiş ərazilərdən biridir. Və təbii ki, həm bərpa quruculuq işlərini əngəl törədir və həmçinin bizim keçmiş məcburi köçkün soydaşlarımızın həyatına və sağlamlığına böyük təhdid törədir. Və bütün bunlar nəzərə alaraq, müxtərim cənab prezidentimiz ötən il martın 2-sində qoşulmama hərəkatının COVID-19-la mübarizə təmas qrupunun zirvə toplantısında
məhz mina təhlükəsizliyinə dair fəaliyyətin 18-ci Qlobal Dayanıqlı İnkişaf Məqsədi kimi 2030 dünyamızın transformasiyası gündəliyinə təsis olunması ilə bağlı təşəbbüs irəli sürmüşdü və artıq ölkəmizdə milli dayanıqlı inkişaf məqsədi olaraq 18-ci milli inkişaf, dayanıqlı inkişaf məqsədi olaraq mina təhlükəsizliyinə dair fəaliyyət rəsmən elan olunmuşdu, rəsmən təsdiqlənmişdi və bu sayədə də Dövlət Komitəsi aidəti həm dövlət qurumları, həm beynəlxalq təşkilatlar da çox sıx əməkdaşlıq şəraitində fəaliyyət qurur. Azərbaycanın minalardan təmizləmə agentliyi ANAMA, Azərbaycanın Milli Qızıl Aypara Cəmiyyəti beynəlxalq təşkilatlarla mina və digər patlamamış hərbi sursatlarla davranışa dair müxtəlif təlimlər keçirilir. Müxtəlif yaş kateqoriyalarına və peşə sahiblərinə aid keçmiş məcburi köçkün soydaşlarımız həmin təlimlərdə iştirak edir ki, yəni bunun da əsas məqsədi əhalimizin təhlükəsizliyini təmin etməkdir. Digər tərəfdən beynəlxalq təşkilatlar da, məsəl üçün Niderlandın Mindmark təşkilatı ilə keçmiş məcburi köçkün uşaqları arasında interaktiv oyun kimi, elektron oyunlar kimi onların minalardan bağlı marifləndirmə işlərinin gücləndirilməsi və ümumiyyətlə davranış qaydalarının formalaşdırılması istiqamətində zəruri tədbirlər aparılır. Və biz çox istərdik ki, hər bir məcburi köçkün, keçmiş məcburi köçkün soydaşımız artıq o 5400 nəfər öz doğma torpaqlarına qayıdan onların sevincini, qururunu, fəxrini qısa bir müddətdə yaşaya bilsin. Fuad müəllim, bir daha istərdim ki, qaynar xəttinizi izləyicilərimizin diqqətinə çatdırasınız. Qaynar xətt, yəni bizim qaçqınlara və məcburi köçkülərin işlər üzrə Dövlət Komitəsinin saytında əksini tapıb və hər bir məcburi köçkün və hər əhalinin hər bir kateqoriyasından olan soydaşımız həmin qaynar xəttə müraciət edərək maraqlandırdığı suala cavab tapa bilər. Fuad müəllim, təşəkkür edirik. Çox sağ olun ki, stüdyamıza gəldiniz və suallarınızı cavablandınız. Mən sizə təşəkkür edirəm, minnətdarım. Sağ olun. Və qeyd edim ki, stüdyamızın qonağı Qaçqın və Məcburi Köçkünlərin İşi üzrə Dövlət Komitəsinin sədrinin müavini Fuad Hüseynov idi və biz onunla birlikdə yaxın zamanda Laçının Sus, Şuşanın Malıbəyli və Xankəndinin Kərgicahan kəndinə köçün planlaşdırılması ilə bağlı izləyicilərimizə ən son məlumatları verdik və ümumiyyətlə Qarabağda işğaldan azad olunan ərazilərimizdə məskunlaşmanın necə həyata keçirilməsini və tez bir zamanda hansı rayonlara növbəti köçün planlaşdırılmasını müzakirə etdik.